Abşeron rayonu Masazır qəsəbəsində yerləşən Qurtuluş 93 yaşayış kompleksində yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətlərinin qüvvələri cəlb olunub. Təhlükəsizlik tədbirləri çərçivəsində 62 nəfər bina sakini təxliyə edilib. Yanğının 6 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində yerləşən mənzildə baş verdiyi və digər mənzillərə keçmə riskinin yüksək olduğu müəyyən edilib. Yanğının genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Evə ciddi ziyan dəyib.